Xəbər verdiyimiz kimi sevilən meyxanaçı Rəşad Dağlı 43 yaşlı İskəndər Mehdiyev adlı şəxsi səhər saatlarında Lökbatan qəsəbəsində bıçaqlayaraq qətlə yetirib. Hadisəyə ilkin səbəb kimi İskəndərin Rəşadın arxasınca söyüş söyməsi göstərilir. Məsələ ilə bağlı Baku TV qətlə yetirilən İskəndər Mehdiyevin yaşadığı ünvanda olub. Orada mərhumun qardaşı açıqlama verərək bunları deyib. Heç nəyi dəqiq bilmirik. Bir Rəşad, bir qardaşım, bir də Allah bilir. Qardaşım oktyabrın 26-sı həbsdən çıxmışdı. Rəşadla da aramız yaxşı olub. Səhər tezdən Rəşad gəlib, İskəndəri qapıdan aparıb. 2 saatdan sonra isə belə bir hadisə baş verib. Mən də məlumatı internetdən öyrəndim. Qardaşım subay idi. Rəşadla aralarında indiyə qədər heç bir intriqa olmayıb, deyə o açıqlayıb.